Salam dəyərli müəllimlər. Mən riyaziyyat müəllimi Aruz Ələddin qızı sizi müsahibə qrupumuza dəvət edirəm. Qeyd edim ki, bu günləri müsahibə endirimli qrupumuzun son tarixidir. Belə ki, yalnız bir dəfə ödəniş etməklə siz imtahana qədər bizim qrupda bizimlə birgə müsahibə imtahanına hazırlaşa bilərsiniz. İmtahana qədər bir daha ödəniş etməyəcəksiniz. İcmal yazmağı öyrədirik. İcmallarınızı mən yazıram, izahlarını göndərirəm, sizi tam şəkildə hazırlaşdırıram. İstər özünü təqdim etmə, istər mövzu təqdim etmə, istər şagirdlərin qiymətləndirilməsi və digər məsələlər. Bütün müsahibə proqramının hər biri bu dərsimizdə keçirəcək. Ən əsası da 5 icmalınızın 5-i də yazılıb sizin şəxsinizə göndəriləcək və izahları ilə birgə. Buyurulub, qoşula bilərsiniz. Bu gün sonuncu endirimli günümüzdür. Sabahdan artıq kampaniyamızın şərtləri dəyişəcək.